Qızıl ateşdə insan zəhmətdə bəlli olar, deyib atalarımız. 75 illik ömrünün 60 ilini torpağa sərf edən Sevil Osmanova kimi. Sevil Osmanova uşaqlıq illərindən əməyə zəhmətə alışıb. Hələ orta məktəbdə oxuyarkən dərsdən sonra pambıq sahəsinə gedər və pambıqçılara kömək edər. Eyni zamanda onlardan pambıqçılığın sirlərini öyrənməyə can atardı. Mən də lap kiçik yaşlarında baxırdım televizora, görürdüm. Görürdüm ki, maşınla pambıq yığır Sevil Qaziyeva. Həvəsim artırdı. Ailə həyatı qurdum. Yenə əl çəkmədim bu inadımdan ki, mən mütləq pambıqçı olmalıyam. Sürücü mexanik liseyini qutardım, maşınla pambıq yığdım, Şamaxşan Sərvati texnikum qıyabı qutardım. İllər ötdükcə aqrar sahəni daha da yaxından mənimsəyən Sevil xanım burada da xeyli uğur qazanıb və zamanla respublika səviyyəsində sayılıb seçilən fermerlərdən olub. 1971-ci ildə ümumili lider Heydər Əli bizim rayona gəldi, mənimlə görüşdü. Görüşdü, təhsilimi, birinci növbədə təhsilimi xəbər aldı, dedim sıravı pambıqçıyam. Dedim, mütləq dedi, bu, sən mexanizator kursunu oxumalsan, institutu da qutarıb, ali təhsilli ağrınım olmalsan. Ulan dərin, mənə çox, belə nə demək, çox elə bir, adı bir tərbiyyəçin olar, adı bir müəllimin olar. Bax, atalıq qayğısı. Elə bir atalıq qayğısı mənə göstərirdi bu adam. Sonra Moskvada siyasi büronun üzvü işləyəndən da orada biz... Mən tək gedib gəlirdim, Rusça yaxşı bildiyimə görə. İndiki Gəncə Kənd Təsərrüfatı Akademiyasının Ağronomluq Fakültəsini qutardım, alim ağronom fakültəsi aldım. Da, bütün qurultalarını iştirak elədim. Nə bilim, MESKOM işlədim kolxozda, partkom işlədim. 14 rayon sovetinin deputatı oldum, 14 il rayon partiya komitəsinin bürosunun üzvü oldum. 6 il ən yerdə qalmış kolxozda, böhranda olan, ətalətdə olan bir kolxozda mən getdim orada kolxoz idarə heyətini sədr işlədim. Heydər Əliyev dövründə almışam bəli Leylin ordenin, Qırmızı Bayrağı ordenin, pambıq ustası, əlaçı pambıqçı təhsilçisidir bu, mükafatçısıdır. Və bunları almışam, fəxri fərmanlar almışam çoxlu, fəxri diplomlar almışam. Prezident İlham Əliyev də bölgələrə səfəri çərçivəsində Kürdəmirdə sakinlərlə görüşərkən Sevil Osmanova ilə həm söhbət olub. Dövlət başçısının sərəncamı ilə Qəhrəman xanım tərəqqi medalı və əmək qəhrəmanı ordeni ilə təltif edilib. Bundan başqa o, Cümhuriyyətimizin 100 illiyi medalına da layiq görülüb. İlham Əliyev 3 dəfə bizim rayona gəlib. Yaxşı görüşlərim olub, söhbət eləmişik, vəziyyəti xəbər alıb. Sonra xatirə şəkili çəkdirmək, şəkillər hamısı var. Görüşdə mənə deyə gedək suyun açılışına. Suyun açılışına gedək ordenlərə fikir verdi. Dedi, Heydər Əliyevlə işləmişsiniz. Dedim ki, bəli, ali təhsillisən. Dedim, bəli, haran qutarmışsan? Dedim, Gənc Akademiyasını qutarmışam. Bizim, o da dedi, dedi, bizim qadınlar fəal qadınlardır. Sevil xanım hazırda 75 yaşı olmasına baxmayaraq, yenə də mütəmadi olaraq pambıq sahələrinə baş çəkir, öz tapşırıq və tövsiyələrini gənc fermerlərlə bölüşür. Bugünkü məqsədim mən ancaq ömrümü, günümü torpağa sərf etməkdir. Torpaqdan arılmaram heç vaxt. Torpaq mənim canımdır, torpaq mənim qanımdır. Çalışacağım ki, pambıqçılara bu tövsiyələri eləyim, onlara yaxından köməklik eləyim. Əlimdən gələni eləyəcəm. Həməşə həsəd aparmışam onun işindən, uşaq vaxtından. Arzulamışam, demişəm ki, məsələn, vaxt olar, Allah qoysa, yeni yetmə də, yeni yetmə. Ona çatmasam da bəzi hissələyəcəm, bəzi mərhələyəcəm, o sənəti qazanım. Sevil xaladan bax, bu sahələrdə pambığın yığılmaq şeylərinə, içində qazanağı olmasın, yarpağı olmasın. Təmiz pambıq yığılmaq öyrədir ki, təmiz yığılın. Pambıqçı xanım gəncliyindən bugünədək bir gün olsun belə işsiz, tarlasız qalmayıb. Əlinin əməyi alnının təri ilə peşəsinin ən yüksək zirvəsinə ucalıb. 4 övladı, 6 nəvəsi və 10 nəticəsi var. Fəhlə ailəsində dünyaya göz açıb, bütün ömrünü də zəhmətlə keçirən Sevil Osmanova tək ailəsi və yaxınlarının deyil, bütün el-obanın qürur mənbəyidir.